Naxçıvan Baş Gömrük İdarəsinin Əməliyyat və İstintaq İdarəsinə Babək rayonu Nehrəm qəsəbə sakininə məxsus yük nəqliyyat vasitəsində aksiz markası ilə markalanmayan külli miqdarda siqaretin olması barədə məlumat daxil olub. Aparılan araşdırma nəticəsində nəqliyyat vasitəsi Nehrəm qəsəbəsi ərazisində saxlanılıb və keçirilən baxış zamanı yük yerindən aksiz marka ilə markalanmayan ümumi sayı 35.350 qutu siqaret aşkar edilib. Faktla bağlı araşdırma aparılır.